Fevral ayının 1-dən təhsil qismən mərhələli şəkildə bərpa olunacaq. İlk olaraq ibtidai siniflər dərsə başlayacaq. Bunun üçün məktəblərdə sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq hazırlıq işləri görülür. Bir müddət dəhlizlərdə qaçıb oynayan şagirdləri görməyəcək, çünki tələffüslər klassik şəkildə təşkil olunmayacaq. Dəhlizdə sıxlıqların yaranmaması üçün şagirdlər asudə vaxtlarını sinif otaqlarında keçirəcəklər. Şagirdlər məktəbə daxil olarkən temperaturu ölçüləcək, səhhətində hər hansı bir narahatçılıq olan şagird bu otağa, yəni karantin otağına gətirilərək həkim nəzarətində saxlanılacaq. Məktəbimizin məktəbli dostları da artıq bugündən demək olar ki, məktəbdədirlər və onlar şagirdlərə məktəbimizə lazımlı köməklərdə bizə köməkliyə edəcəklər, xidmət edəcəklər. Məktəbimizin daxilində artıq dezinfeksiya edəcək məhlullar hazırdır. Ara məsafələrin gözlənməsi üçün işarələrdə məktəb daxilində, dəhlizlərdə və otaqlarda istifadə etmişik. Məktəbimiz mərkəzləşdirilmiş sanitar-epidemiologiya qaydalarına uyğun olaraq bütün tədbirlər görülür. Məktəbimizdə dezinfeksiya qaydaları və əlbəttə ki, prosesə hazırıq. Tam rahat şəkildə yəni dərslərə başlaya bilərik. Və bununla bağlı da biz maarifləndirmə tədbirləri də aparmışıq. İstər valideynlərə onlayn məlumatlar göndərmişik, istər bizim sosial şəbəkələrimizdə həm şagirdlərin, həm valideynlərin maarifləndirməsini təmin edirik ki, hibrid dərslərə başlayanda məktəb daxilində heç bir problemlər yaşamayaq.